Deməli belə, şəhərin hakimi Molla Nəsrəddinə elə bir özünün ən qorxulu düşməni kimi baxarmış. Bütün fikri, zikri, bütün dərdi bu imiş ki, bir fürsət tapıb mollaya bir badalaq vursun, bir pislik eləsin. Amma nə hiylə qurursa qursun, molla işin içindən elə bir məharətlə çıxarmış ki, hakim özü axmaq vəziyyətdə qalarmış. Günlərin birində, mollanın yazıq eşşəyi ölür. Ayda, hadisə mollaya o qədər təsir eləyir ki, kişinin necə deyərlər, yuxusu ərşə çəkilir. Nə dinir, nə danışır, elə hey dərd çəkir. Şəhərin hakimi məsələdən xəbərdar olur. Deyir, bax, indi əlimə düşmüsən. Sevincindən yerə göyə sığmır. Adam göndərib mollanı hüzuruna çağırır. Molla gəlir. Hakim yalandan qaşqabağını sallayıb deyir. Pahu, bu nə bədbəxtlikdir sənə üz verib ay molla. Deyirlər, canından artıq istədiyin, özünə layiq bir eşşəyin var imiş, ölüb. Bəs bizim kimi dostlara niyə xəbər verməmsən, hə? Molla bir anlıq dayanır. Başa düşür ki, hakim onu eşşək yerinə qoyub təhqir eləmək istəyir. Amma halını heç pozmur. Deyir, siz haqlısınız hakim ağa. Mən doğrudan da o eşşəyi çox istəyirdim. O mənə həm eşşək idi, həm at, həm də sizdən yaxşı olmasın, gözəl bir dost idi. Yazıq elə birdən-birə azarladı, ömrünü bağışladı sizə. Hakim bir anlıq donub qalır. Baxır ki, molla yenə buna eşşək dedi, həm də elə dedi ki, qayıdıb nəsə deyə bilmir. Peşman olur çağırtdığına. Bir təhər başdan eləmək üçün deyir. Yaxşı, yaxşı, çox da fikir eləmə. Dünyanın vəfası budur. Hamımız o yolun yolçusuyuq da nə etmək olar? Molla yenə elə də eləyəcək. Ay molla, sən nəsən,